Salam değerli izleyiciler. Videonu beğenip kanala abone olun ki videodan daha çok insan məlumatlansın. Önceden teşekkürler. Hesab edirəm vacib odur ki, Ermənistan əslində istədiyini açıq şəkildə elan edir. Əgər onlar Qarabağda ermənilərin hüquqları və təhlükəsizliyi barədə söhbət aparmaq istəyirlərsə, bu alınmayacaq. Biz bu haqda Qarabağda yaşayan ermənilərlə danışmağa hazırıq. Amma Moskvanın göndərdiyi, ciblərində Rus xalqından uğurladığı milyardlarla pula sahib Vardanyan kimi insanlarla yox. O, Moskvadan oraya çox aydın gündəliklə göndərilib. Axaraz xəbər verir ki, bu sözləri Azərbaycan Prezidenti İlham Əliyev noyabrın 17-sində Avropa İttifaqının şərq tərəfdaşlığı üzrə xüsusi elçisi Dirk Şöbelin rəhbərliyi etdiyi Avropa İttifaqının və bir sıra üzv ölkələrin şərq tərəfdaşlığı üzrə məsul şəxslərinin daxil olduğu nümayəndə heyətini qəbul edərkən deyib. Bir sözlə bir daha deyirəm ki, biz onların əməllərini sözlərlə deyil, addımlarla ölçməliyik. Çünki onların dedikləri, sözlər etdikləri əməllər və ya planları ilə ziddiyyət təşkil edir. Bununla bağlı bilmirəm, siz Ermənistan rəhbərliyindən birbaşa cavab almışsınız, yoxsa yox. Mən şübhə edirəm, çünki onlar bu iki mənalılığı saxlamaq istəyir və bu isə heç də fayda gətirmir. Eyni zamanda, əgər bu ölkə sülh istəyirsə, onda o çox təhlükəli ritorikadan əl çəkməlidir. Bu yaxınlarda Ermənistan rəsmiləri Azərbaycanı IŞİD və Əl-Qaidə ilə müqayisə etmişdilər. Fikrimcə, bu çox təhlükəli ritorikadır. Birincisi, onların özləri IŞİD və Əl-Qaidə kimi hərəkət etmişdilər. Avropa İttifaqının səfirləri azad edilmiş ərazilərə baş çəkmişdilər. Ermənilər tarixi və dini irsə IŞİD və Əl-Qaidənin eyninə etdiyi kimi yanaşmışdılar. Biz yox, onlar. Onlar terror aktları törədiblər. Onlar soyqırımı törədiblər. Onlar bizim məscidləri uçurublar. Biz yox. Lakin cənab Paşinyan bu sözləri istifadə edərkən bilməlidir ki, biz bunu eşidirik. O bizim reaksiyamızın necə olacağı barədə düşünməlidir. Bir sözlə məsələ asan deyil. Hesab edirəm. Vacib odur ki, Ermənistan əslində istədiyini açıq şəkildə elan edir. Əgər onlar Qarabağda ermənilərin hüquqları və təhlükəsizliyi barədə söhbət aparmaq istəyirlərsə, bu alınmayacaq. Biz bu haqda Qarabağda yaşayan ermənilərlə danışmağa hazırıq. Amma Moskvanın göndərdiyi, ciblərində Rus xalqından uğurladığı milyardlarla, pula sahib Vardanyan kimi insanlarla yox. O, Moskvadan oraya çox aydın gündəliklə göndərilib. Biz Qarabağda yaşayan və orada yaşamaq istəyən insanlarla söhbətə hazırıq. Biz buna hazırıq. Yeri gəlmişkən bu proses başlayıb. Əgər elə indicə qeyd etdiyim bəzi ölkələrdən, yəni kənardan müdaxilə olmasa və həmin prosesi dayandırmaq cəhdləri edilməsə, onda hesab edirəm ki, proses daha dinamik gedə bilərdi. Lakin bunun Paşinyana və onun hökumətinə heç aidiyyəti yoxdur. Artıq söylədiyim kimi, Azərbaycan, Avropa İttifaqı, Birləşmiş Ştatlar və Rusiya arasında, yəni Azərbaycanda və dünyada baş verənlərdən xəbərdar olmaq istəyirsinizsə kanalımıza abunə olub videonu bəyənməyi unutmayın.